Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü günündə Vətən Müharibəsi qazisi 3-cü qrup Əlil Elgün Nəsrullayevin toy mərasimi baş tutub. 3 ildir nişanlı olan qaziyə bu xoş günü Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bəxş edib. Ərməki kəndində yaşadığı evə baş çəkən rayon rəhbəri yaşayış evinin çox bərbat və təmirsiz olduğunu öyrənib. İcra başçısına o da məlumat verilib ki, evi olmadığından Elgün Nəsrullayev özünə toy edə bilmir. Ziyəddin Əliyevin tapşırığı ilə Ərməki kəndində qaziyə torpaq sahəsi ayrılıb və bugün səhər həmin sahədə yeni evin təməl qoyma mərasimi keçirilib. Mərasimə qatılan icra başçısı qazinin evinin qısa vaxt ərzində tikiləcəyini söyləyib. Təməl qoymadan sonra Qubadakı şadlıq saraylarından birində Vətən Müharibəsi qazisi Elgün Nəsrullayevə möhtəşəm toy məclisi qurulub. Nəsrullayevin atası Müdhət Nəsrullayev oğlunun toy və ev məsələsinin həllində göstərdiyi xüsusi köməyə və dəstəyə görə rayon rəhbərinə ailəsi adından təşəkkürünü bildirib. Belə şanla, şöhrətlə siz evləndirirsiniz. Allah bütün qazilərimizi başına gətirsin. Bizi oğlu öndərimizə Allah rəhmət eləsin. Qeyd edək ki, Vətən müharibəsində Xocavənd, Füzuli və Cəbrayıl uğrunda gedən döyüşlərdə fəal iştirak edən qazi Elgün Nəsrullayev Azərbaycan Prezidenti İlham Əliyevin bu rayonların azad olunmasına görə təsis edilən 3 döyüş medalı ilə təltif edilib. Emin Kərimov, Cabir Məmmədov, Səs TV, Quba. Dövlət başçılığı Cənab İlham Əliyevin mehman xanımın müəssisə təşəkkürləri ilə çoxlu tədbirlər həyata keçirilib.